Prezident İlham Əliyev aprelin 22-sində Bakı Gəmi Qayırma Zavodunda Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sifarişi ilə inşa edilən Üfüq, Zəfər və Turan sərnişin gəmilərinin istismara verilməsi mərasimində iştirak edib. Dövlət Neft Şirkətinin Prezidenti Rövnə Qabdullayev və Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin sədri Rauf Vəliyev dövlətimizin başçısına zavodda inşa edilən gəmlər barədə məlumat veriblər. Bildirildi ki, hazırda gəmçiliyin donanması üçün zəruri olan müxtəlif təyinatlı gəmlərin inkişafı ilə bağlı danışıqlar aparılır. Onların arasında tankerlər, quru yük gəmiləri, konteyner daşıyan gəmilər, kran yanğın söndürən, yedək təchizat və nəqliyyat gəmiləri var. Dövlətimizin başçısı gəmlərin istismara verilməsini bildirən lenti kəsdi. Azərbaycan neftçilərinin dəniz platformasına çatdırılması üçün nəzərdə tutulan sərnişin gəmilərinin inşasına dair müqavilə 2014-cü ilin mayında imzalanıb. Müvafiq layihə və hazırlıq mərhələsindən sonra tikinti işlərinə 2014-cü ilin oktyabrında başlanılıb. Gəmilərin hamısı körpüdə və dənizdə sınaqlardan uğurla keçib və istismara hazır vəziyyətdədir. Onların hər biri 80 sərnişin tutumuna malikdir. Uzunluğu 38 metr, eni 8 metr, suya oturumu 2,25 metr olan gəmilərin gövdəsi polad, üst tikilləri isə alüminium materiallardan hazırlanıb. Yüngül materialların tətbiqi, hərəsinin gücü 1920 kW olan 2 baş mühərrikin qoyulması sərnişin gəmilərinə saatda 35 km-ə yaxın sürət yığmağa imkan verir. Bu mövcud gəmilərlə müqayisədə 2 dəfə çoxdur. Eyni zamanda yeni gəmilər göyərtilərinə 10 tonadək müxtəlif yük də götürə bilir. Beləliklə neftçilərin və yüklərin dəniz platformalarına daha tez və rahat çatdırılması təmin ediləcək. Yeni sərnişin gəmilərinin inşası Azərbaycanın iqtisadi və sənaye potensialının gücləndirilməsində mühüm rol oynayan Bakı Gəmi Qayırma Zavodunun növbəti uğurudur. Zavod Azərbaycanın gəmçilik sahəsində idxaldan asıllığının aradan qaldırılmasına xidmət edərək Xəzər donanmasını müasirləşdirməyə imkan verir. Eyni zamanda bu zavod ixrac potensialımızın gücləndirilməsi baxımından da xüsusi əhəmiyyətə malikdir. Qeyd edək ki, hazırda Bakı Gəmi Qayırma Zavodunda BP şirkətinin sifarişi ilə Xankəndi sualtı tikinti gəmisinin inşası aparılır. Bu indiyə qədər Bakı Gəmi Qayırma Zavodunda icra olunan ən mühüm sifarişdir. Gəmi Xəzər dənizində xüsusi təyinatlı əməliyyatların həyata keçirilməsi üçün nəzərdə tutulub və DNV GL Norveç və Almanya təsnifat cəmiyyətinin nəzarəti altında tikilir. Gəmidə 600 metr dərinlikdə sualtı quraşdırma və yük qaldırma işləri üçün 900 tonluq əsas kran qoyulacaq. Bundan əlavə dərin sularda mürəkkəb dalğıc əməliyyatları üçün 18 nəfərlik dalğıc kameraları və məsafədən idarə olunan 2 sualtı robotla təchiz ediləcək. Dinamik mövqe idarə etmə sistemi DP3 ilə təchiz olunmuş gəminin uzunluğu 155, eni 32, bortunun hündürlüyü isə 13 metr təşkil edir. Ümumi gücü 32 min kilovat olan gəmidə 8 mühərlik quraşdırılıb ki, bu da onun layihəyə uyğun olaraq 13,5 UZL sürətini təmin edəcək. 175 nəfərlik kayutlarla təchiz olunan gəminin layihəsi üzrə işlərin artıq 80% yerinə yetirilib və 2017-ci ilin aprelində sifarişçiyə təhvil verilməsi planlaşdırılır. Son dövrlərdə gəmçilik sahəsinin inkişafına, gəmçilik fəaliyyəti ilə əlaqəli infrastrukturun təkmilləşdirilməsinə dövlətimizin başçısı tərəfindən xüsusi diqqət göstərilir və ciddi islahatlar həyata keçirilir. Xəzər Dəniz Gəmiçiliyi Qapalı Səhmdar Cəmiyyətinin müxtəlif təyinatlı gəmiləri ölkəmizin ərazisindən keçən tranzit yüklərin daşınmasında mühüm yer tutur və Azərbaycan regionunun nəqliyyat və logistika qovşağına çevrilməsinə, tranzit ölkə kimi Asiya və Avropa arasında yük daşımalarda mövqeyini möhkəmləməsinə xidmət edir. Gəmiçiliyin strategiyasına müvafiq olaraq Xəzərdən kənar sularda fəaliyyətin genişləndirilməsi məqsədilə yaxın vaxtlarda hər birinin 5500 ton yük götürmə qabiliyyəti olan 6 quru yük gəmisi istismara veriləcək. Bununla da Xəzərdən kənarda Qara və Aralıq dənizləri hövzələrində Azərbaycan bayrağı altında üzən gəmilərimizin sayı 11-ə çatacaq. Gəmilərlə yaxından tanış olan Prezident İlham Əliyev kollektivə uğurlar arzuladı.